10 yaşlı uşaq hovuzda boğulub. Xaçmaz rayonunun Abran qəsəbəsi ərazisində yerləşən Elfaro istirahət və əyləncə mərkəzində bədbəxt hadisə baş verib. Ailəsi ilə istirahətə gedən 10 yaşlı uşaq böyüklər üçün nəzərdə tutulmuş hovuzda boğularaq ölüb. Yaxınlarının, nəzarətçilərin diqqətindən kənar qalan az yaşlı hovuza düşüb. Hadisədən sonra istirahət mərkəzinin hovuzu bağlanıb, nəzərdə tutulmuş əyləncə proqramı ləğv edilib. Faktla bağlı Xaçmaz rayon prokurorluğunda araşdırma aparılır. Şəkər xəstəsi insulindən ölüb. Hadisə Bakının Yeni Günəşli qəsəbəsində qeydə alınıb. Böyrək çatışmazlığı və şəkər xəstəliyindən əziyyət çəkən 63 yaşlı Esmira Əliyeva yaşadığı evdə özünə yüksək dozada insulin iynəsi vurub. Vəziyyəti qəfil pisləşən xəstə dərhal xəstəxanaya yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq onu xilas etmək mümkün olmayıb. Faktla bağlı rayon prokurorluğundan araşdırma aparılır. Qərbi Nil virusu həyəcana səbəb olub. İsraildə Qərbi Nil virusundan 31 nəfərin öldüyü, virusa bağlı ölümlərin isə son 2 gündə 70%-dən çox artdığı bildirilib. Eyni zamanda Tel-Əviv bölgəsi və Qüdsdə qeyri-adi halların müşahidə olunmaqda davam etdiyi bildirilib. Mütəxəssislər yoluxma sayının artması ilə bağlı dəqiq izahat verə bilməyib, bunun yay mövsümünün əvvəlində havaların normaldan daha isti keçməsi ilə bağlı ola biləcəyini deyib. Qeyd edək ki, Ağcaqanadlı tərəfindən yayılan Qərbi Nil virusu ilk dəfə 1937-ci ildə Uqandanın Qərbi Nil bölgəsində görülən və ölümlə nəticələnən bir xəstəlikdir. Seulun Han çayı boyunca körpülərdə intihara cəhdlər artır. Cənubi Koreyada siyasətçi kişilərin intiharlarının artmasında qadınlar günahlandırılır. Seul Şəhər Şurasının üzvü Kim Ki-duk bir hesabatda iddia edib ki, qadınların işçi qüvvəsində illər ərzində artan iştirakı kişilərin iş tapmasına və ailə qurmasına çətinlik törədir. O, ölkənin bu yaxınlarda qadınların dominant cəmiyyətə çevrilməyə başladığını və bunun kişilərin intihar cəhdlərinin artmasına qismən səbəb ola biləcəyini söyləyib. Cənubi Koreya dünyanın zəngin ölkələri arasında ən yüksək intihar nisbətinə malikdir. Eyni zamanda gender bərabərliyi üzrə ən aşağı göstəricilərə malikdir. Şəhər Şurasının rəsmi saytında dərc edilən hesabatda çay boyunca intihara cəhdlərin sayının 2018-ci ildəki 430-dan 2023-cü ildə 1035 nəfərə yüksəldiyi, kişilərdən ibarət olanların nisbətinin isə 65%-dən artdığı göstərilir. Seulun Yonsei Universitetinin psixi sağlamlıq professoru Song Gin-han münasibətində deyib ki, kifayət qədər sübut olmadan bu cür iddiaları irəli sürmək cəmiyyət üçün təhlükəli və ağılsızlıqdır. Tamponlarda zəhərli metallar ola bilər. Yeni araşdırma nəticəsində məlum olub ki, məşhur marka tamponların tərkibində arsen və qurğuşun kimi zəhərli metallar var. Berklidəki Kaliforniya Universitetinin alimləri 14 markadan 30 tamponu sınaqdan keçirib. Bütün tamponların tərkibində qurğuşun, bəzilərinin isə arsen və kadmium olduğu aşkar edilib. İctimai sağlamlıq üçün tamponlardakı kimyəvi maddələrin ölçülməsi ilə bağlı çox az araşdırma aparılıb, deyə tədqiqatın rəhbəri bildirib. Bu metallar demans, sonsuzluq, diabet və xərçəng riskinin artmasına səbəb olur. Mütəxəssislərin sözlərinə görə metallar tamponlara sudan, havadan, torpaqdan və ya məhsulu istehsal edən fabrikdəki digər proses zamanı əlavə ola bilər. Xərçəngin müalicəsində müsbət dəyişikliklər müşahidə olunur. Akdeniz Universitetindən dosent Dr. Mustafa Karaca ağciyər xərçəngi, yemək borusu xərçəngi, dəri xərçəngi, döş xərçəngi sahələrində ağıllı dərman və immunoterapiya müalicələri ilə müvəffəqiyyətli nəticələrin artdığını deyib. O bildirib ki, kiçik hüceyrəli ağciyər xərçəngi hamımızın bildiyi kimi çox aqressiv şiş olsa da, kimyoterapiyaya immunoterapiyanın əlavə edilməsi ilə təxminən 22 aylıq ömrü uzadır.